Zaps başladı. İlk öncə gəlin sizin verdiyiniz suallarla başlayaq. Əgər əlavə nəsə sual olsa linki bilirsiniz. Oradan yazın gəlsin. Birinci sual buradadır. Deyəsən 111-ci sualdır. Aslanlı Səma. Ondan aşağıda artıq bizdən sual yoxdur. O birisi qrupun suallarıdır. Səma, buyur müəllimin. Nəsə deyirdin mi? Güzel. Hə, yazmışsan. Tamam, gözəl. Səmanın sualını oxuyaq. Səma deyir ki, hər zaman litrləri mollarla əvəz etmək olar. A, bu köşə sualdır. Çox gözəl bir məsələyə toxunmuşsan Səma. Litrləri nə vaxt mollarla əvəz edirik? Əgər üzərində hesablama apardığın hər iki maddə qazdısa, yəni ki, hər iki maddə qazdısa deyəndə nəyi nəzərdə tuturam? Misal üçün, reaksiya var ki, N2 üstə gəl O2 alınır NO. Yəni burada N2 ilə O2 üzərində hesablama aparsansa və ya N2 ilə NO üzərində və ya O2 ilə NO2 üzərində hesablamansa da indi qazların formularını qarışdırdım. Yəni bunlar üzərində hesablama aparsansa, yəni sağ tərəfdəki və sol tərəfdəkinin hər ikisi qazdısa, bu zaman bu doğrudur. Və bu əslində Cey-Lussac qanunundan gəlir. Yəni Cey-Lussac qanununda deyilir ki, yəni Avogadro qanunundan daha əvvəl verilmiş bir qanundur əslində. Avogadro öz qanunu bunların üzərində qurub. Orada verilir ki, əslində həcmlərlə, yəni maddələrin həcmləri ilə mol nisbətlər arasında bir münasibət var. Sonra təbii ki, Avogadro bunu təsdiqləyir və biz də oradan gedirik. Yəni o kökdən gəlirik ki, doğrudan da əgər qazlar üzərində hesablama aparsınızsa, onsuz da bu molları litrə çevirəndə nəyə vuracaqsınız? Mol litrə çevirmək üçün nəyə vururduq? Kim deyə? 22.4. Aferin, 22.14-ə vuracaq. Onsuz da yəni sağı da vurasız, solu da vurasız da. Yəni bunun bir mənası var mı sizcə? Var mı? Xeyr, Ayso. Amma bir şey unutmayaq. Əgər hesabladıqlarınızdan biri, yəni misal üçün karbon üstə gəl oksigen burada, karbon 5-dir daha. Yəni hesablama apardıqlarınızdan biri bərk və ya maye, digəri qazlısa, bu zaman bu qanun işləmir. Bu qanun o halda işləyir ki, yəni əmsalı mola, həcmi mola çevirmək qanunu. Sağdakı da, soldakı da, yəni sağdakı, soldakı deyəndə hamısını nəzərdə tutmuram, ha. Siz nəyin üstündə hesablama aparsınız onu? Bəlkə siz elə bir reagentə görə digərini tapırsınız, yəni bu da ola bilər. Misal üçün, ola bilər ki, H2-yə görə O2-ni hesablayırsınız və ya O2-yə görə H2-ni hesablayırsınız, bu da ola bilər. Yəni sizin hesablama apardığınız sağ və sol ki var, belə deyək, bunların hər ikisi qazdırsa, bu zaman bu doğrudur. Yox, biri qaz, biri maye, biri qaz, biri bərkdirsə və ya ikisi bərkdir, ikisi mayədirsə işləmir. Yəni buna fikir verək. O zaman işlədirik ki, üzərində hesablama apardığınız hər iki tərəf, burada tərəf dediyim reaksiyanın tərəfi deyil, bir də qeyd edirəm. Çünki bəzən olur ki, iki reagentdən birinə görə digərini tapırsınız. Ona aid də tapşırığımız var idi. Ha, bu zaman artıq hər iki tərəf qazdırsa, artıq bu qanun işləyir. Buna aid nəsə əlavə sual olan varsa versin. Əgər yenə aydın deyilsə, deyim mən slaydın üstündə izah edeyim, zətisə düşsün, sonra bir yerdə baxarıq. Tam aydın mı? Aydın. Gözəl. Gözəl, bu getdi. İkinci sualı Emil yazır. Emil yazır ki, müəllim deyir, biz formulun üzərinə buna A-nı böyük yazmaq istəmişsən. Ena. Ena. Avogadro ədədi də, yəni A-nı böyük yazmaq istəmişsən yəqin ki. Həmən. Aha. Yazıb hesablaya bilərik. Müəllim, biz formulun üzərinə ena. Aha. İndi burada bir məsələ var. Üzərinə adətən biz ena yazmırıq. Yəni yazırıq enanı. Prostu ki, məsələdə bizə verilən törəməsi ilə yazırıq. Niyə? Çünki biz videoda nə dedik? Dedik ki, məsələnin bizə verdiyi məlumatları bu reaksiya tənliyinin üstündən düzürük. Videoda elə idi da. Amma bir dəqiqə Emil bitirim, alacağım fikri. Amma şeydə verilənləri isə, yəni bizim özümüzün formulda gördüklərimizi isə altdan düzürük. Bu zaman nə olur? Yuxarıdakı enanın həmişə hər hansı bir misli olur. Misal üçün, sizə deyir ki, 1 tam 204, 10, 24 sayda hissəciyi olan filan filan. Bu zaman o 1 tam 204, 10, 24 ki var, bu Avogadro ədədinə çevrilir və olur 2 ena. Gördün mü? Enada amma qarşıda nə var? Koeffisiyent var da 2. Və ya bəzən ola bilər ki, çox nadir hallarda elə o ədədin özü ena olsun. Bu zaman sənin dediyin doğrudur. Üzərinə ena yazıb hesablama apara bilirik, amma bu genəldə doğru deyil. Çünki bizim, daha doğrusu bizə verilən ena, hissəcik sayı belə deyək, bu enanın müəyyən bir misli olur. Ola bilər ki, 2 misli olsun, 1.5 misli olsun, 3 misli olsun. Bunu tapmaq lazımdır. Yəni, nadir hallarda yenə deyirik. Elə enanın özü də ola bilər. Hə, bu zaman sənin dediyin doğrudur. Yəni, üstünə ena yazıb hesablayırıq.
Ama normalde mesafede tapdığımız yerden aşağı gelir. Ha, indi buyur. Hemen ben indi orada meseleler aslında var idi ben. Ben inan hele öz inanı yazdım benim üstte formun üzerinde. Elə cevap alındı. Sonra ben bir şüphelendim. Ben o bir üsulla deyildim kütlelere, gramlarla. Ben onda da düz çıxdı. Oldu. O meseleye çatanda bir dana onun yerinde sual verir. Belki de burada demediğimiz belki de neyse var, ona göre ona bir orada bakarız. Yaxşı mı? Hə. Belə, burada Rəmzinin sualı var. Cəbri üsulda iki dəyişən rəqəmlə əvəz etmək. Aha, qəşəng sualdır. Deməli, burada ikisini birdən rəqəmlə əvəz eləmək olmur Rəmzi. Niyə olmur? Onda artıq uncertainty dediyimiz, yəni Azərbaycanca nə deyir? Certain məlumdursa, qeyri-məlum, necə? Qeyri-məyyənlik, hə. Qeyri-məyyənlik dediyimiz hal ortaya çıxır. Yəni, bir sən necədir? Sən iki tərəfdən bunu təxmin eləməyə çalışırsan və sənin təxminlərin bir-birini örtməyə də bilər. Fikrin çatırmı? Yəni, tənlikdə ən qədər əmsal var. Misal üçün, 5 dənə əmsal var. Sən bunlardan ikisini özün qiymət ata-ata gələndə öcə problem olur. Çünki birinci əmsala qiymət atanda artıq bu əmsal, o birisi əmsalın nə olacağını demək istəyir. Ki, hesablamalar aparıb onu sənə verəcək daha. Amma sən orada qiymət atanda öcə özün-özün çaşdırırsan. Onun görə də biz belə qəbul eləmişik ki, birinə qiymət atırıq və ilk atdığımız qiymət də nə olur? Kim deyər? İlk atdığımız qiymət? 1. 1, bəli. İlk atdığımız qiymət də 1 olur. Çünki ən sadə halda 1 ən balaca tam ədəddir. Onu atırıq ki, davamı özü cəlsin. Aydındır sualın cavabı, Rəmzi? Tamam. Gözəl. Görək, yeni nə sualımız var? Rəmzidən gəli baxırıncı sualımız və başqa sual yoxdur. Buyurun, şifayı vermək istədiyiniz nəsə sual var mı? Varsa verin, düşdüm bura. Zabisə. Yoxdur. Yoxdursa onda mən məsələləri keçirəm. Çünki məsələlər onsuz da vaxtımızı aparacaqlar. Başlayaq artıq bir tərəfdən onları yavaş-yavaş yazmağa. Əvvəl bölüşdürək, həmişə etdiyimiz kimi. Sonra bu Chrome-un təzə funksiyasını heç sevmədim. Hər zaman mən gərək Ctrl-J vurum və bunu Show in Folder. Ondan sonra da buradan açım. Aha. Belə. View-da iki dənə göstərək yan-yana. Belə baxa-baxa gedərik. Belə, indi mən buradan yenə də əl qaldırmayla birinci məsələ dediyimiz məsələlərə gəlin nömrədə qoyaq. Çünki belə qarışacaqlar. Heyif, nömrələri yoxdur. Amma sizin səhifə nömrələri var. Hə, səhifə nömrələri var. O problem deyil. Bir dəqiqə mən bunu birini təkə keçirdim. Səhifə nömrələri məsələ nömrəsi kimi olsun. Hə, şey. Biri. Kim istəyir? Nərmin biri yazmışsan mı? Nərmin. Tamam. Onda biri verdik sənə. Yazdıq deməli. Nərmin. İkiyə gəldik. İkini istəyənlər. Əllər qalxır. Aha, Nərmin yendir əlini, çünki çaşqınlıq yaranmasın. Tunar Şıxseydova verək. Bu məsələni Tunar. Üçüncü məsələ üçün əlləri qaldırırıq. Üçüncü məsələ üçün yenə Nərmin var, qəşəng. Amma başqa yoxdur. O zaman Emilə verək bu məsələni. Uşaqlar, məsələ yazın, belə olmasın. Dördüncü məsələ üçün kim əlini qaldırmaq istəyir? 4 boşdur. Tamam, 4-ü mən yazaram. 5 üçün kim əlini qaldırır? Mənə verdi 4-ü. 4-ü Emil sənə 2 məsələ verim ardarda, elə deyirsən. Mən yaxşı. necə istəyirsən? Tamam, yazdım hər halda. Başqası götürməsə yenə sən yazarsan. Deməli, bu neçədir? 5-i. İstəyənlər əlini qaldırsın, 5-i. Şıxseydov yazmışsan 5-i? Bəli. Tamam, 5-i də verdi Şıxseydova. Yenə 6 ilə bağlı əlləri görmək istəyirəm. 6. Səma bizdən küstün mü? Ay Səma. Hanım Səma. Xeyr, başdakılarda rahat yazmışdım. Sonlara doğru çətinliklərim oldu. Problem İki dəfə öyrəndim. Problem yoxdur, həll edəcəyəmsin. 6. Kim istəyir 6-nı? Yenə Nərminə verir 6-nı. Məmər. Bilim, Nərminə verdiyi 6-nı. 7-yə gəldik. 7-ni istəyən var mı? 7-ni istəyən. Hamı sustu. A, 7-ni istəyən. Şıxseydov yazmışsan 7-ni? Həmə. Tamam.
Mən 7-də 6-da oynamam çətin deyirəm. Baxarıq. Ya alınmasa özüm yazacağam aydındır da. 8-i yazmaq istəyənlər. 8-i. Heç kim? Tamam, qaldı 8. 9-u yazmaq istəyən. Turnarı da vermirik, çox yükləməyik turnarı, ikisini götürüb. Onu yazmaq istəyən. Mən 8-i də istəmirdim. 8-9-u başa düşməmişdim, qrafik etdi. Əlim havada qaldı. Problem yoxdur, narahat olma. Onu istəyən varmı? Yoxdur, əla. Başa baş işləyəcəkdim olar ki, çoxunu mən izah eləyəcəm. Hər şey əladır. Birinci tapşırıq kimə verilmişdi? Yazmışıq bura. Adnan. Nərminə. Nərmin göndər. Atıram. At. Uşaqlar, bax, şey atın yavaş yavaş. Bax, Nərmindən sonra kim gəlir? Deməli, Tunar gəlir, Seydov. Göndər Tunar. Atıram. Aha. Ondan sonra gəlir Emil. Emil, sən də göndər. Üçü göndərsin, hələlik gözləyək. Bu niyə qaçır? Bu niyə qaçır? Dün görəm, bu niyə qaçır? Bəh, gözəl oldu. Hamısını sildim, ey. Nəysə, saxlanitən o dedim, hamısını silindi. Olsun, yadınızda qaldı yəqin ki. Qalmasa problem yoxdur, özümüz suquş eləyəlim. Deməli, ən azından video zapisə düşüb. Aha, bu kimin həllidir? Bu ikidir. Tamam. Bəli, bu mənimdir. Bildim, biri gözləyirdim. Atdım, məlim. Biri gözləyirəm, biri atdım mı, məlimin? Aha, gördüm və endirdim və ekrana verdim. Buyur, biri izah elə. Bu cavabı məsələni də böyrünə qoyun. Buyur. Mən ən birinci verənlərə baxırıq, görə hamısı eynidir, yoxsa eyni deyil. İki dənə hidrogen olduğuna görə burada bir dənədir, qarşısını iki yazılıb, mol olaraq. 6.4 qramma 6.4 vururuq ona 64. 64-də 2.4 isə 6.4-də x-dir. X-də bərabərdə 2.24. Mən bu qədər yazmışam. Bildim. Orada yazmışsan, 2 oraya yazmışsan. Bir dəqiqə ora bir dənə baxın. Bu tərəfi görünmür. C2H2. Əmsalların düzdür yəqin ki. 6.4-də x-də, 64-də 2.4-də. Düz yazmışsam, bəli, əmsallarını bir dənə baxın diqqətlə. Düz də əmsalların da düzdür. Pisə, bəli, bacarmışsan. Nərmin, təbrik edirəm. O gün gedəndən sonra baxdın mı sən o bizi videolara? Mən birinə, ikisə baxdım başdan, kimə ilk anlaşlarına. Yo, o qədər getmə başa, onu da çatdıra bilməzsən. Şeydən deyirəm, bu gün və bundan əvvəlki mövzu, yəni əsas yaxın mövzulara bax. Yaxşı mı? Tamam, əla. İkinci kimdə idi? Məndə. Göndər. Göndərmisən mi? Şıxseydov, göndərmisən mi? Şıxseydovda idi yoxsa? Tunar deyil. Buyur, Tunar. İzah elə. Bəlmə. Buyur, izah elə görək. Tunar səsin gəlmir. Biz bunu qeyd edirək. Başlayayım mən. İndi başla, buyur. Metal üstə gəlsin, içi xaş olur. Qarşıdırıldı. Metal üstə gəlsin, xaş qlor 2 üstə gəlsin, hidrogen reaksiya tənliyində, hidrogen 2 reaksiya tənliyində 26 qram metan xlor tursu ilə reaksiyasından 8.96 litr hidrogen alınarsa, metanın nisbi atom kütləsini hesablayın. Burada mənim 8.96 litr hidrogen alınırsa, biz bunu, yəni ki 22.4 litr, əgər 1 molsa, mən birinci hesabladım ki 8.96 litr neçə moldur. Buna görə ən birinci tənasüb buldum. Cavab alındı 0.4.
Deməli 0.14 mol oldu. 0.14 mol olmağından sonra da baxdım ki, reaksiya tərində əsasən 26 gram metan xlorotu üsülü reaksiyasından 8.96% alınıb. Bundan sonra da yenidən tənasib buldum ki, 0.14 molunda əgər 26 gramsa, 1 molunda neçə gram olacaq? Ondan da alındı cavab 65. Bax, yenə də həmin iradı sənə bu dəfə bütün hamının içində ümumi şəkildə bildirəcəm. Sən bu videolara baxanda, oradakı məsələ həlli nümunələrinə yəqin ki baxırsan da, niyə oradakilər kimi eləmirsən, özündən yeni metodlar kəşf edirsən Aytuna? Belə daha çətin deyilmi? Halbuki orada metodlar vardı, onları niyə öyrənmirsən ki? Belə daha rahat gəlinədir. Yox, belə rahat gələ bilər. Bax, sən problem nədir? Rahat gələ bilər gəlməyinə. Sadəcə olaraq hər kəs üsuldan eləyir, daha tez eləyir. Yəni nəticəni daha tez alır. Sən üsul axtarırsan, sən vaxt itirirsən. Problem odur. Yəni onu eləmə. İndi bu məsələni gəlin üsuldan uyğun şəkildə yazaq. Yəni Tunarın yazdığı düzün sən vaxt itirməmişəm mən belə videoya baxandan sonra oturub 20 dəqiqə yazdı hamısını qurtardım. tamam. Səndən yoxdur, tamam. Başa düşdüm. Amma mən hər halda bunu bir qaydası ilə, üsulu ilə də yazmaq istəyirəm. Çünki gözləyirlər. Səma yaz. Səma at, göndər gəlsin. Mən bir də yazmayım onda. Göndərdin mi? Hələ göndərmir. Tamam. Göndərdim. Aha. Gördüm. Yüklədim. Və verdim ekrana. Buna necə xəran etdiyək və buyur izah elə. Bəli, burada əvvəlcə 26 gram metalın xlorid üsülü reaksiyasından 8.96 hidrogen alınırsa metalın nisbi atom kütləsini istəyirdi. Mən metalın üstünə X yazdım və 26 gram olduğuna görə aşağısına 26 yazdım. H2-nin üstə üzərinə 8.96 yazdım. 1 molda da 22.4 litr yazdım. X bölünsün 26-na da bərabər elədim 8.96 bölünsün 22.4-ə. Buradan da X 65 aldım. Doğrudur, doğru olmağına. Yəni ki, mən bir problem görmürəm. Sadəcə o ikisinin yuxarıda olmağı biraz qəribə gəldi mənə. O da sən istəsən yuxarıda yazarsan, aşağıda yazarsan. Orada əsas nəyə fikir verir uşaqlar? Hə, bəli, orada problem yoxdur amma. Sadəcə nəyə fikir verir uşaqlar? Məsəl üçün, məsələdə 26 ilə 8.96 deyilir, düzdürmü? Və buna fikir verin, bu vacib bir şeydir. 26-nı hara yazdısa, yuxarı mı, aşağı mı fərqi yoxdur. 8.96-nı da ora yazın. Yəni, çünki bunlar eyni bir şey ifadə edirlər. Və ya 22.4-ü tapıb hara yazdısa, axtardığınız ikisi də ora yazın. Və mən belə görürəm ki, bəlkə tərs yazmısam, bir də baxım. Təniyinə əsasən 26 qram metalın xlorid üsülü reaksiyasından 8.96 alınırsa, məncə tərs yazmışam, nəsə amma, yəni mən bunu belə gözləmirdim. Yəni hər halükarda gəlin mən bunu bir yazım uşaqlar. Məli, tərs deyə mən bir də yerlərə səhv düşüb, qalan düz olacaq. Yəni hesablama düz ola bilər, sadəcə o tərslik də mane olar, desə amma. Səma dəyişdirəm. Dedi, səma eşidirəm. Bəli, yəni burada düzəldəndə yenə elə alınmır onsuz da cavab. Ya alına bilər. Bax yenə deyirəm, burada alına bilər. Başqa məsələdə o səni aldadıb başqa bir cavab verər axı. Ya bizim işimiz üsulları öyrənməkdir. Bir dənə yazaq onu, tez vaxt tapamayacaq. Deməli metal üstə gəldik 2 dənə H xlor və buradan da aldıq ki, metal xlor deməli 2 üstə gələk H2. Bunu yazdıq. Və bunları biraz aralayaq, bunu yaxınlaşdıraq, bunu da burada yaxınlaşdıraq. Bu da belə. Və düşdük aşağı 2 sətrə. Metallar nə qədər verib? Baxın, 26 qram metal verib. Deyir ki, 8.96 litr hidrogen. Biz də bura yazırıq ki, 8.96 litr yazdıq. Aşağı düşdük. Metalın özü nədir bilmirəm. X dedim, əmsal yoxdur deyə əmsala vurmadım. Və normalda burada hidrogen 1 mol oldu. 1 mol qaz isə 22.4 litr gəlməlidir. İndi X-i tapanda siz 26-nı vurursunuz, deməli
Neyə? 22.4-ə aldığınız cavabı da bölürsünüz. 8.96-ya. Bu ifadənin cavabı nə çıxır? 50.65. Eyni cavab çıxır. Bəli, xoşbəxtlikdən səhv deyil məsələ. O da eləyir. X üçün cavabımız 65. Yəni hesabladınız dediniz, yoxsa var idi dediniz? Bəli, məndə var idi mən. Hələ bu cür gəldi. Hələ cür gəldi, tamam. İndi sualınız var mı buna aid? Baxın, diqqətlə sualınız varsa verin. Yoxdur ki sualınız. Əla. Keçdik obisinə. O zaman. Burada kim üçün idi bu? Sən idin də deyəsən. Emil, elə mi? Həmən, mənimdir. Bəli, götürdüm. Yazmışsan, açaq bunu ekrana verək. Fırladaq. Emil, buyur. Emil, bu deyil mi? Həmən bu, yox, mən 3-3 yuxarıdakı. Hə, bir dənəsi də var. Aha, bir dəqiqə. Həmən 2-də almışam. Hə, aydın, aydın. Bəlkə elə bunu izah edəsən. Bu daha rahat olur. Çünki ikisi də sənədir. Bunu izah elə, sonra qayıdaq. Hə, buyur. Hə, burada. Deyir ki, burada 2 mol kalsiyum karbon O3 parçalanarsa neçə litr CO2 əmələ gələr? Mənim, mən bunun kütlələrini, kütlə qramını elədim, hə? Burada mən birinci 1 mol tapırıq, o eləyir 98 qram yazıq formul üzərinə. Daha altı mən 196 qram yazırıq 2 mol dediyinə görə. Sonra bu parçalanma reaksiyasının neçə litr CO2 əmələ gələr? Sonra mən burada qazlarda 22.4 olduğuna görə mənim CO2-nin aşağısında 22.4, yuxarısında X yazırıq, bilmirik neçə litr əmələ gəlir. Sonra 98-i 196-ya bölüb, bərabər edirik X bölünsü 22.4-də, oradan da X-i 11.2 tapırıq. İndi mən sənə bir sual verim. Bunu daha rahat eləmək olmazdı mı? Yəni bu sualı ümumi verirəm, hamıya aiddir. Bunu daha rahat eləmək olmazdı mı? Mən eləmək olar, amma üsulunu bilmədim mənim. Ona görə belə yazdım. Yəni, mən sənə bir sirri ilə deyim. Bax, deməli, əgər məsələdə qram MR falan verilməyibsə, deməli, hesablama kütlə üzərindən getməyəcək. Bunu yadda saxlayın. Əgər hesablama kütlə üzərindən gedəcəksə, məsələnin altında sizə MR-lər veriləcək ya da AR-lər veriləcək. Deməli, sirr nəymiş? Məsələ nə verirsə, ona fikir vermək lazımdır. O zaman bunu kütləsiz eləyən olubmu? Kim? Kütlə işlətmədən? Yox, o zaman mən yazım. Mol litrini eləmişəm ancaq. Necə? Mol və litrini eləmişəm. Aysa o, mol və litrini, hə, ver. Kütləsiz. Yazmışsınsa göndər. Göndər, əla. Bax, bunu istəyirəm, mol və litrini. Baxaq, görək nə yazıb. Mən litrini yazmışam. Kimdir? İkinci deyən, baxaq. Nərmin, hə. Nərmin, qoy indi görək Işıq Səidovun həllinə baxaq. Problem olsa səndən də istəyəcəm. Hazır saxla. Işıq Səidov adətən qısa yazır. Gör, bir gün necə yazıb. Niyə saxlanıb? Yox, yenə də ənənəsindən əl çəkmir. Amma buyur, izah ilə görək nə qədər başa düşürük. Buyur, Işıq Səidov. Mən deyir ki, burada SA SO3 reaksiya getdi. SA O üstə gəlsin SO2 senində 2 mol SA SO3 parçalanarsa neçə litr? Kalsiyum, kalsiyum. SA yox, Tunar. Kalsiyum. Kalsiyum. Əmələ gələr. Mən ilk öncə 1 mol əgər 22.4 litr isə 2 mol alınacaq 4.8 litr. Biz burada reaksiyaya baxanda mən ilk öncə Saxla, gözlə. Bu qazdır mı, ay Tunar? Kalsiyum karbonat qazdır mı? Təbii ki, sinifdə aləm bir-birinə qatanda təbaşiri toz halına çevirib digərlərimizə çəkəndə elə bilirik ki, təbaşir qazdır. Bunu başa düşürəm siz, amma təbaşir qaz deyil. Təbaşir nədir? Bərk maddədir. Və kalsiyum karbonat nədir bilirsiniz mi? Təbaşir, sinifdə yazdığınız, mərmər, başdaşı olaraq istifadə etdiklərimiz və ya ayaq altına düşədiklərimiz, granit, belə üzüklərin və ya sırqaların qaşının üstündə olan başqa bir forması. Hamısı kalsiyum karbonatda eyni formuldur. Kalsiyum CO3. Onda o nə haldaymış?
Berk. Doğru mu? Ve siz onun 1 molunu 22-14 litre götürebilirsiniz mi? Mümkün mü bunu eləmək? Yox. Bəli, o zaman bu məsələ üçün Nərmin həllində alım. Nərmin, buna qaz deməmsənsə, yəni kalsium karbonata qaz deməmsənsə göndər. Atıram məlimin. At görək, baxaq. Gözləyirik, gözləyirik. Bayaq demişdim hazırla. Göndərmədim mi? Problem varsa mən yazdım, yəni vaxt gedir. Yaxşı göndərdim deyəsən, hə. Hələ baxdım, indirdim, Nərmin. Verdi ekrana və fırlatdıq. Baxın, birinci həlli özüm. Kalsium karbon, harada da o heç? Kalsium karbonat parçalanır, 2 moluna x litr. Bəli, bu həldi. İzah elə indi bunu. Düz yazmışsan. İzah elə. Kalsium karbonat üçün gəlmişəm. Kalsium oksid üçün gəlmişəm. CO2. Bir molumuzda 20.4 litrdir. Onda kalsium CO3 2 moldur. 2 mol ikisi de 1 mol 22.4'dür. Bu iki dəfə arttığına görə demək o 2 dəfə artmalıdır. 44.8. Tamam, yani normalde ben bunu böyle izah edeyim, yani sen hallin üzerinden. 1 mol kalsiyum karbonat parçalansaydı 22-14 litre karbon gazı alınardı. 2 mol parçalanırsa ne kadar alınır? Cevap değilir. 44.8. O da C variantı. Kimin sualı var? Sualı olan var mı? Hayır. Nermin, bir sual vereyim. Bunu özün mü yazmışsan yoxsa kömək mi almışsan? Çünkü izahdan belə başa düşdüm ki özün yazmamışsan. Hayır, mən özüm yazmışam. Ben necə özün yazmışsan ki izahda tam fikrini çatdıram mən. Olsun, biraz diqqətli ol, yaxşı mı? Evet. Tamam. Belə bu getdi, bu məsələ getdi. Burada bir məsələ var idi. Bizdə kim yazmalıydı bunu? Hə, sən yazmalıydın. Bir dəqiqə birdən götürüm onu. Onu da yaxın mən açmışdım. Sonra təzdən bağladım. Neçə idi bu? Üçüncü məsələ idi, hə? Həmən. Bu dörddür. Bir dənə birer geri gedək. Mən laf başladı mənim. Səsiniz... Gördüm, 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 gördüm. Götürdüm işə. Burada biraz şəkil çoxdur deyə. Budur mu? Həmən. Hə, sizə buyur. Hə. Kalsium üstündeki 2 H2O. Kalsium, kalsium. Güzel insanlar, kalsium. Kalsium üstündeki 2 hidrogen klor alınır. Kalsium klor üstündeki H2. Reaksiyasına esasen 3 NA sayıda hidrogen molekulu alınarsa reaksiyaya neçə gram kalsium daxil olmuşdur. Mən bu, mən dilimi bayaqsızı mənim odur. Hələ mən NA ilə eləmişəm. Mən birinci onların kütlələri vermişdi orada. Biz bilmirik neçə qram kalsium daxil olub reaksiyaya, ona görə yuxarı yazırıq X, aşağıda da onun kütləsinə MRD yazırıq. Sonra mən hidrogenin üzərinə 3 NA, altına da 1 NA yazır, mənim hesablayırıq. X bölünsün, nəsə deyirsin mən? Yox, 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 sadəcə gözləyirəm. X-ı bölürük 40-a, bərabər olur 3 bölünsün bilə, mən buradan X-ı 120 qram tapırıq, C var yəni. Doğru, mən tamamilə razıyam və üsul da möhtəşəmdir. Sual var mı bundan bağlı? Yəni, qəşən yazıb. Yəni, tam bizim istədiyimiz kimi. Yoxdur ki. Gözəl. Getdi irəli. Getdi irəli. O zaman bunu bayaq yazdıq. Bu neçə olur? Bizdə 5 olur. Bunu kime demişdik? Kiməsə tapışırmışdıq bu 5-i? Yox, heç kimə. Onda mənimdir bu. Mənim 5-i demişdi. Hə, hə, hə. Buyur. Şıxsaydı o, göndər. O zaman... Önərmişəm mən bir yaxdan. Baxım, görüm. 5 deyəsəm. Gördüm, gördüm. Yox, bu deyil. Bir dəqiqə, bu da o qədər məsələ var ki. Şıx Seyidov, hə, gördüm indi. Yüklədim və açdım. Hə, baxaq. Buyur, izaha baxaq. Yaxşı, mən
Ben mesela heh, gördüm. X O3 üstügensin Y mörtercisi de OH diye ve reaksiye geldi. Y X O3 üstügensin HG. X ve Y'nin nisbi atom kütlesini hesaplayın. Ben burada ilk önce HG10'un nisbi atom kütlesini hesaplamışam. HG10'un nisbi atom kütlesini alınıb 18. O da mənim 53.6 gram. Yani ki, 1 molu əgər 18 gramsa, neçə molu 3.6 mol alınacaq? Cavab da alınır 0.2. Deməli, bunlar 0.2 moldur. Ondan sonra baxmışam X-i tapmağa. Biz X-in üzərinə əgər O2'nin atom kütləsi, yəni 16.2, 32'ni gəlsə, X əgər 32 vurursun, bunun mola vursa qramı tapa bilərik, üstündə də qram yazdıq. Yəni X əgər 32 vurursun 0.2, alınıb 8.8. Buradan da X-i hesablayanda cavab alınıb 12. X-i 12 tapandan sonra biz Y-i tapmağa başladım. Ondan sonra da Y-i tapmaq üçün üçüncüyə baxdım. Y-i X-i 12. Buradan da 12'nin üzerine ilk önce, yani ki X'in kıymetinin üzerine 12, üstüne gelsin O2, yani 8'i üzerine de ilk gelip vurdum 0.12'ye, aldı 20 gram. Burada açanda 6, üstüne gelsin Y 100, Y de aldı 40. Demeli burada X aldı 12, Y de aldı 40, cevap A variantı. Siz bir efsanesiniz. Aferin. Yine de öz metodlarını yazmışsan ama güzel kurtarmışsan meseleni. Sözüm yoxdur. Mən sadəcə bunun üzərində bir iki sual vermək istəyirəm hamıya. Siz olsaydınız, Tunarın yazdığı həldə hansı hissəni fərqli gedərdiniz? Bir dənə fikirlərinizi alın. Tunar tamam fərqli gedib. Yəni biz videolarda belə öyrənmirdik, onu görə deyirəm. Amma düzdür, Tunarın cavabı və həlli tamamilə doğrudur. Aha, kim idi əlini qaldıran? Görmədim. Unutmayın burada. Mən kimyada yox, mən demək olar bütün fənlərdəyəm. Mən məsələn riyaziyyatda da mənim düsturum başa salır. Həmin düsturu dəyişdirirəm, öz mürəttəbimi eləməyə başlayıram. O zaman sən okula gitmə evladım. Sən kəndinə bir yer tap bul yani. Mən okula gedirəm, liseyə gedirəm. Lisey səni harcar. Tamam, başa düşdü. İndi gəlin bir bunun üzərində biraz müzakirə edək. Çünki məqsədimiz burada məsələləri həll edib bir qırağa düzmək deyil, daha hər məsələdən nəsə öyrənməkdir. Ona görə bir məsələnin üzərində bu qədər vaxt itiririk ki, oradan nəsə öyrənə bilək. Baxın, biz nə edərdik əslində, daha sadə olsun deyə, başda Tunarın gəldiyini biz də edəcəkdik, çünki başqa variantımız yoxdur. Suyun 1 molunun 18 gram olduğunu tapacaqdıq. Bu 3.6 ki var, bunun altına biz də 18 yazacaqdıq. Sadəcə olaraq biz, burada XO2 var ha, bu XO2-nin üzərinə bir dənə bütöv X yazacaqdıq. Bu bütöv X olacaqdı, bu bütün XO2-nin nəyi, kim deyər? Nəyə olacaqdı bunun opşi? MR-i. 1 molunun kütləsi olacaqdı və dolayısıyla nə olacaqdı? MR-i. Oradan XO2-nin MR-i çıxandan sonra o MR-dən 16 vur 2-ni, yəni O2-ni çıxacaqdım. Qalacaqdı nə? X-in kütləsi. Sonra qalanını gələcəkdim bura. Deyəcəkdim ki, X-in kütləsini bilirəm, Y-i bilmirəm. X üstə gələ, Y-i üstə gələ, 3 olsun, oksigen bərabərdir. Bunun kütləsinə, bunu da buradan hesablayacaqdım. Və beləcə də həll edib onu tapacaqdım. Yəni, bu da bizim etməli olduğumuz metod. Bunu da deyirəm, hər halda zapisə düşsün. Baxanda buna da qulaq asın. Tunarın da həllinə baxın. Sualınız var mı? Yox. İndi orada mənə deyəcəksiniz ki, bəs müəllim, biz X-O3 üçün kütləsini bilmirik. Bunu nə edək? Onu da çox rahatdır. Yenə də bu sudan istifadə edib bunu da tapacaqdınız. Necə ki, buranı tapdınız. Eyni şəkildə buranı da tapa bilərdiniz. Yəni, MR kimi. Sonra da X-i bilirsiniz, bircə qalır Y-i, o da çıxmayla tapacaqdır. Sual olsa deyim. Aha, gecəl. Getdi irəli o zaman, yoxdursa davam edirik. Yəni, problem olsa saxlamayın. Mənim 7-i indidən atam. Yox, 6 kimi neydi? Bir dənə 6-ın sahibini bilim. Qarışır orada biraz çox. 6-ı nərməsə neydi? Hə, göndər. Bəli. 6-nı göndər, indi göndər 7-ni. Şıxsaydov, 7-ni göndər. Uşaqlar, bax, videonun axırında, indi bütün dərsliklərindən sonra da, əgər hansısa məsələlərin mənim həllimi istəsəniz, ki, məllim siz də yazın, o problem deyil. Yəni, deyin, mən də həll edeyim, qoyun düşsün ora. Yəni, əsas odur ki, bu videonun içinə bizə lazım olan şeylər yığılsın ki, sonra baxanda hamımıza faydalı olsun.
Yaxşı, Nərminin atdığı əllə baxaq. Nərmin göndəribmi? Yox, Tunardı göndərən. Göndərdim müəllim, bayaq göndərmişdim. Hə, bayaq göndərdiyindir. Tamam, endirdik və açdıq. Nisaxranit dedik və buyur Nərmin. Budur mu Nərmin? 6-dır. Bəli, müəllim. Buyur. Müəllim, orada hidrogen 3 dənəsi verib deyə. Yox, cəmi 6 olmalı deyə. Ona görə 3-dür. Hidrogenin hər ikisində 3 olmalıdır. 2-si 3, 30 tam onda 4. 30 tam onda 4. 30 tam onda 4-də 10 tam onda 8. 2-si də 54-dür. 2-si bərabərdir 152-yə. 2-2 üstüne gelsin 48 beraber de 152. 2-2 ikisi de beraber de 104'e. 2-2 de beraber de 52'ye. Ya ben başa düşmedim. Yukarıdan bir de izah ile. Orada bazı yerler bana karanlıktı. Bir de denen zahmet olmasa baştan. Müəllim, orada 6'ya get. Her ikisi 3 olmadı. Hidrogenler. Ya anlamadım. Bu meselenin şartıyla hällini birbirine bağlamırsan biz yazık ne başa düşeyim. Şərtlə həlli bir-birinə bağlı. Şərtlə həlli bağlı. Yəni izah eləyəndə şərtdən də istifadə edək ki, mən bilim ki, sən nəyi hardan götürmüsən. Yox? Yaxşı, başqa yazan olub bunu. Daha sadə, daha aydın. Emil yazıb. Emil göndər. Ondan da böyük bir şey aldım. Demək olar bir sayfə falan. Emil sən də göndər onda. Bax, şərtlə bir yerdə izah edin. Yəni təkcə həlli izah eləməyin. Şərtə bağlayın ki, nəyi hardan almışsınız. Emil göndərdim mi? Göndər. Gəlir mən. Tamam, gözləyirik. Gəldi. Gəldi, amma biraz kölgəli gəldi, görə indi alındıra bilirikmi? Hə, buyur. Birinci reaksiyanı sxemini əmsallaşdırım mən. Birinci reaksiyanı əmsallaşdırırıq. Şərti mən şərti işarələyirik ABCD olaraq. Sonra mən orada olan atomları yazırıq. Baxırıq mən X orada X bu tərəfdə, yəni sol tərəfdə 2A-dır. O bir tərəfdə bərabərdir C-yə, sonra oksigen burada 3A-dır, o bir tərəfdə D-yə bərabərdir. Hidrogen burada 2B-dir, o bir tərəfdə 2D-yə bərabərdir. Sonra mən bunların misallarını tapıb yazırıq qabaqlarına. Ondan sonra məsələdə deyir ki, 30.4 və XO3 reaksiya daxil olduqda. Mən 30.4-ü yazırıq formulun üzərində. Altda da yazırıq müəllim onun emeylini, 2X-48, aha. Sonra mən burada H2 və deyir ki, daxil olduqda 10.8 qram su alınırsa X-in nisbə atom kütləsini hesablayın. Sonra suyun da üzərinə 10.8 yazırıq. Orada 3 mol olduğuna görə 3-ü vururuq 18-ə eləyir 54. Ondan sonra da mən 30.4-ü bölürük 2.48-ə bərabər eləyirik 10.8 bölünsün 54. Səsin getdi Emil, amma başa düşdük. Sesini eşitmirik hal-hazırda biz. Hemen. Ondan sonra da mən internet getdi. Sıfır, ondan sonra mən 0.4 x üstüne gel. Bundan sonra mən 10.8'i 54'e bölüp vuramam 2x üstüne gel 48'e. Ondan da alınır 0.4 x üstüne gel 9.6. Bəbər de 30.4. Buradan da mən x çıxır 52. Çok süper. Mənim bir sualım yoxdur, deyəcəyim söz də yoxdur. Mən də aldım, aldım, qurp, hələ bu cavabı almışdım. Eyni cavabı almışsan, sənin atdığına bir baxım. Bir dənə baxım ona da. Atmışsam J? Hə, gördüm, gördüm, bir dənə baxıram ona da. Aha. Bu böyrdə böyük bətərzənin içini aldığın nə haqq hesabdır ki, səhv çıxıb o yoxsa? O mənə başlamışdım, o səhv idi, sonra özüm yanıq edirəm. Bildim, aynı. Söz gözəl. Əla. Bir məsələnin bir neçə həlli olanda daha gözəl olur. Təşəkkür edirəm. Başqa? Necə? Durar. Bundan sonraki 7-dən 60-am. Hə, 7-dən 60-am, tamam.
Sualınız yoxdur bundan bağlı? Yoxdur. Yoxdur, gözəl. 7 hansıdır? Bir dənə görüm. Gör, budur mu? Bir dənə nömrə yazmamısan deyəsən ya da. Mən görmürəm, budur mu 7? Hə, mənim budur. Bir dənə biz 7-ci səhifəyə gələk. Hə, buyur. 0.1 mol x, y, o, j parçalanırdı. 5.6 gram x, o və 4.4 gram y, o, 2 əmələ gəlirsə, x, y2-nin molyar kütləsini hesablayın. Mən ilk öncə burada qədərdən baxım. Aha, hesablamışam ki, əgər 0.1 moldursa, biz bir şeyin, hər bir ki, elementin molyar kütləsini onun moluna vuranda qramı tapa bilərik. Burada da hamısı qramla verilib ona görə, və mol da verilib. Mən ona görə də 5.6-nı bölmüşəm 0.1-ə, alınıb 56. 4.4-ü də bölmüşəm 0.1-ə, alınıb 44. Deməli ki, burdan X10-un molyar kütləsi 56, Y12-nin də ki, alınıb 44. Burdan da ki, artıq hesablamışam. Əgər X10-un molyar kütləsi 56 alınıbsa, X-ın üzərinə 16, yəni oksigenin molyar kütləsinin yerində 56, X də alınıb 40. Deməli, X 40 alınır. Ondan sonra Y hesablamışam həmin üsulla, Y də alınıb 12. Burada da bizdən sonraki X, Y2-nin molyar kütləsini hesablayın. 40 üstə gəlsin, 12 vursun, 2 də ki, cavab alınıb 64. Həm 40 burada kalsiyum da alınan, 12 də ki, karbon, cavab da alınıb 64 A variantı. Tamamilə doğrudur, amma məncə uşaqlarımıza bu aydın olmadı. Çox qəşəng izah elədin əslində. Mənə aydındır hər şey. İndi sizə sual verim. Mən düşünürəm ki, sizə aydın deyil. Kim sualı var, versin. Məncə sizə aydın deyil. Emil, bildim. Emil, bildim. Emil, dahil eləmə, bildik. Əla, əla. Amma hamıya aydın deyil. Məsələn, soruşsam bu dəqiqə başa düşməyənlər var. İndi burada məsələ nədir uşaqlar? Ne inəmək istəyir? Baxın, reaksiya tənliyinin özünə baxır, görür ki, heç kimin əmsalı yoxdur. Heç kimin əmsalı yoxdurdan belə bir nəticəyə gəlir ki, x, y, o, 3 1 mol olsaydı, x, o da 1 mol olardı, y, o, 2 də 1 mol olardı. Çünki heç birinin əmsalı yoxdur axı. O zaman, x, y, o, 3 2 olanda bunların hamısı 2 olur. 3 olanda 3 olur, 4 olanda 4 olur. Çünki hamısının əmsalı nədir? Bir-birinə bərabərdir və heç birinin əmsalı yoxdur. Hə, onda deyir ki, əgər bu 0.1-dirsə, deməli, avtomatik oradakı iki maddə var, x-o ilə y-o 2. Bunlar da nədirlər? 0.1-dirlər. Onda başlayır artıq işləməyə. Deyir ki, bunun 0.1 qramı 56 gəlirsə 1 moluna gələr, sorry, 5.6 gəlirsə 1 moluna gələr, bunun 0.1 molu 44.4 gəlirsə 1 moluna gələr. 1 molları tapandan sonra emirləri tapmış olur, emirləri tapandan sonra da bir cişi qalır ki, oksigenlər oradan neynəsin? Qovalasın. Oksigenlər də qovalayandan sonra əlində x-dən y qalır. Onlar da gətirir əsas formula, x, y, 2 formuluna və oradan da kütləni tapır. İndi aydındır mı hər şey? Bax, görürsünüz mü? Bəzi uşaqlar bizim kimi burada dərs oxuyur, bəziləri də aşağı-yuxarı velosiped qovur və hərdən də siqnal verir ki, bəs mənim velosipedim var. Sağlıqına qismən. Sualınız var mı? Yoxdur. Yoxdur. Gözəl. O zaman 7-7 uşaqlar, 8-9-10 qalıb son 3 dənə. Bunların heç birini yazamam sizdə, yoxsa necə? Mən qrafik başlamışam. Mən qrafik, əgər aydın olsaydı, biraz qrafiklərdə zəifəm. Yoxsa yazar. Aydındır, mən izah edəyərəm. Əsmər, nə demək istəyirsən? Mən əslində bunların heç birini yaza bilməmişəm. Amma bu gün inşallah yazacağım hamısını özüm həlli ilə bərabərə. Sonra da qrup atacağım. Bir dənə siz məni sıxışdırın. Nədə? Bu video zapsi gec atıram YouTube-a. Bir dənə məni bu axşam qoymayın yatmağa. Məllim video yazın. Mən onu bugün tez yükləyim. Çünki sizə lazım olanda onu tapa bilmirsiniz. Yaxşı mı? Bir dənə bu axşam ona fikir verin. Gördünüz ki, atmamışam. Şüseydov, götür telefonu zəng elə. Yaxşı? Tamam. Gəlin onda bunu mən yazım. Həqiqətən yadıma salın. Yəni, çünki doğrudan da böyük adamların işi çox olur. Mən də onlardan biri. Yəni, cüssəcə böyük. Yəni, elə şey düşünməyin. Ona görə də yadıma salın. Bu belə.
İndi bu məsələ bizə nə deyib, nə istəyir? İlk öncə qrafik oxumağı bilməliyik. Qrafik oxumağa aid biz bir çox tapışıq eləmişdik. Gəlin, indi bunun üzərində elədiklərimizi yada salaq. Bu qrafik bizə nə deyir? Kim bu qrafiki bizə şərh eləyər? Bax, aşağını oxumuruq hələ. Qrafiki öyrənirik. Yəni, bu qrafik bir təsvirdir. İçində bir informasiya var. Və biz bu informasiyanı qrab edirik. Yəni, qrab eləmək tutub çəkirik də. Yəni, belə tutub çəkirik. Əsmər, buyur görək, nə var orada? Mənim orada biz kütləni tapmalıyıq. Yox, bilim. Nə tapmalıyıq soruşmuram. Orada nə var? Onu oxuyaq bilincə. Orada nə var? Nə deyir o qrafikcə? Nisbi atom kütləsini tapmalıyıq. Yox, tapmalıyıq demirəm, Əsmər. Deyirəm ki, orada nə var? Hələ bilincə onu oxuyaq, bir öz dilimizə tərcümə edək də. Yəni, sözlərə çevirək o qrafiki. Baxam, başqa kimi fikir var? Bir də mən bugün ekran şəkil alacaq. Orada kütlə zaman qrafiki var. İndi yadıma düşdü. Kütlə zaman qrafiki var. Nə demək istəyir o qrafik? O qrafiki oxumağınızı istəyirəm. O qrafik kütlə zaman. Mən oxusam olar, ancaq təməmin deyil. Oxu, Dunar. Sadəcə sizi istəyirəm oxuyasın. Mən kütlələri qramla. X, Y2-nin kütləsi 23 qramdır. X-in kütləsi ilk öncə 3 olub, sonra 10. X-in kütləsi 3 olub, sonra 10. Orada əyri xət var. Bilim, zaman hansı tərəfə gedir bə? 23. Əvvəl 3 olub, sonra 10, yoxsa əvvəl 10 olub, sonra 3? Əvvəl 3 olub, sonra 10. 3 olub, sonra 10 deyirsiniz. Zaman axı bir yana axır. Yaşı, onda olsun, əvvəl 10 olub, bəli, əvvəl 10 olub, sonra 3. Çünki zamana baxın, zaman bu yana gedir. O zaman bu qrafiki necə oxuyuruq? Deməli, birinci, ilk öncə bu hissəni oxuyuruq. Var bir dəqiqə, bunu biraz böyüdüm, sonra kiçildərəm. İlk öncə bu hissəni oxuyuruq. Deyirik ki, burada maddələrin miqdarları müəyyən yerə qədər dəyişilib. Baxın, əyri xətlər odur, dəyişilmə. Amma müəyyən bir vaxtdan sonra dəyişilməyib. Düz xətləri görsünüz, dəyişilməyib. İndi nə haradan hara dəyişib? Deyir, zaman keçdikcə deyir. Zaman keçdikcə. X-in miqdarı azalıb, kütləyə baxın, aşağı doğru gəlir. X azalıb, X, Y2 isə başlayıb neynəməyə? Artmağa. Bəli, bizə lazım olan zaman anında, yəni bu xət çəkdiyi yerdə, artıq hamının kütləsi sabitləşib. Yəni, artıq heç kim artmır və azalmır. O sabitləşmə yerində x, y2 olub 23 qram, x 10-dan düşüb 3-ə və hal-hazırda x neçə qramdır, kim deyər? 3 qram. 3 qram. 3 qram, 7 qram deyil. 7 qram deyil. 7 qram sərf olunan miqdardır. Yəni, işlənən miqdarı, belə deyək. Misal üçün, təsəvvür edin ki, səhər-səhər tükənə 10 dənə çörək gəlir, axşama vazvırata 3 dənə çörək gedir. Misal, satılıb 7-si. Yəni, bunu bu cür düşünün də. Yəni, burada belə 3 burnu göstərir. İndi mən bir sual verim sizə. Bəs yaxşı, biz bu qrafikin üzərindən Y haqqında nəsə deyə bilərikmi? Yəni, mümkündür mü Y haqqında nəsə deməyimiz? Mən bəli. Nətər deyə bilərik? Əgər mənim x-in kütləsi altanda, x, y2-nin kütləsi azalandı, x-in kütləsi, x, y2-nin kütləsi altırsa, burada mənim x, y2-nin ikində varaq, ona qədər y mənim çox artır. X-dən daha çox artır. Bir dənə orada düz ifadə orada işlətdin ki, içində varsa, bircə onu düz dedin, qalın hər şeyi qatdın-qatışdırdın, bir də fikirlər. Bircə x, y2-nin içində x varsa ifadəsi düzdür, indi onun üzərindən gedək. X-Y2 reaksiyanın sonunda nə qədərdir? 23. 23. Bunun nə qədər X-ındır? 3. Bunun 3-ü. 4-ü. 30. Nə qədər çörək satılıb millətə? Mən 7-si. 7-si, doğru. Reaksiyaya girəni 7-dir axı. 7-si. Aha, o zaman 23-dən 7 çıxsaq, qalan kimindir? 16-sı, mənim qalan iyiliyi, 10-da 2 bölədə 8. A variant. A variantı ola bilərdə, amma bir sıxıntı var. D-dir. Yox, niyə? A variantı niyə olmur? Çünki aşağıda şərtdə biz gəlməmişik axı, 1 mol deyil. 1 mol olsaydı, sən deyən düzüydü, aşağı bax. Mənim D-dir onda.
0 anda 5'ti. Onu gəlin bunu yazaq. Bura qədər başa düşdü daha mı? Bura qədər kimin sualı var? Kim yoxdur. Oxuya bilmədi qrafiki? Kim oxuya bilmədi? Nəsə aydın olmadı, nəsə tutmadı desin. Yox, tamam. O zaman gəlin indi bu məsələni adət ənənələrimizə sadiq qalaraq başlayaq həll etməyə. Birinci olaraq tənlik yazılmalıdır. Tənlik nədir yazarıq? X deyə bir maddə var. Üstünə Y2 deyilən bir şey gəlinir. Ya da 2Y. Nə təsdirsiniz yazın. Və bu reaksiyanın axırında sizə alınır. Yəni, baxın, bunu belə də yazmaq olar. 2 dənə Y kimi. Ya da X2 kimi də yaza bilərsiniz. Yəni, sizin seçiminizdir. Nə istəyirsiniz yazın. Yəni, belə. Burada X, Y nə alınır? 2 alınır. Yenə deyirəm, bax, bunu belə də yazmaq olar. Y-in nə olduğunu bilmir yaxı. Bunu silib. Burada yazmaq olar. Yəni, ikisi də nədir? Doğrudur. İndi, oxuyuruq qrafiki və yazırıq tənliyin üzərinə. Reaksiyanın başında nə qədər x var idi? 10x. Əla, gözəl. Neçəyə düşüb 10? 3-ə düşüb. Aha, neçə sərf olunub? 7 sərf olunub. Gözəl. Y-də vəziyyət necədir? Y-də də deyirik ki, hələ heç nə bilmirik. İndi biləcəyimizi, əslində bilirik. Bilirik, bildiyimizi yazaq. 23-dən çıxırıq nəyi? 7-nin neçəsi qalır? 16. Doğru. 16-sı qaldı kim üçün? Y üçün. İndi burada əgər bu 7-dirsə, bu 16-dirsə, bu avtomatik neçə olmalıdır? 16-nı 7-ni toplayanda eləyir 23. 23. Bəli. İndi mən sizə bir sual verim. Bunu toplamadan qrafikin üzərindən də oxuyub yazmaq olardı da, düzdürmü? Bu hansı qanuna görə belədir? Kim deyər? Bir qanun var idi. Reaksiyaya girən və reaksiyada alınan maddələrin bərabərliyi. Bir yəni adı var idi o qanunun. Bir qanuna ad vermişdilər. Avogadro qanunu. Yox, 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 yox. Başqa bir şey idi, başqa bir şey idi. Fikir verin. Şey, maddə kütləsinin saxlanması qanunu. Doğru, maddə kütləsinin saxlanması qanunu. Reaksiyaya nə qədər maddə girirsə, o qədər maddə çıxır. İndi kim mənə deyər? Mən onu videoda nə ilə izah eləmişdim? Görmək adınız adımı. Mən onu nə ilə izah eləmişdim? Videoda nə ilə üzərində izah eləmişdim? Aha, Əsmər də görüm. Molekul üzrə. Yox, yox, yox. Başqa şeydə izah eləmişdim onu. Baxmamışsınız onda videoya, belə görürəm. Mənim bu 17-ci dərs idi. 17 dəqiqəli video var, deyim mənim. Axırıncı verdiyiniz o idi. Hə, mən yenə deyirəm, onu nəyə izah eləmişdim orada, Emil? Baxmısansa denən. Maddə kütləsinin saxlanması qanununu videoda nəyə izah eləmişdim? Bank var idi, 100 manat evdən pul götürürdünüz, 100 manat da bankdan. Getdiniz kommunalları ödədiniz, yadınızda deyil o. Ha, valla, siz baxmışsınız ki. Xeyr. Ona görə yazamamışsınız da, siz o videolara baxsınız bana, hamısını da yazarsınız. Nəysə, getdi aşağı uşaqlar. Deməli, əmələ gələn x2 0.5 mol olarsa, deməli, aha. İndi, burada bir şey var. Bunlar hamısı, deməli, əmələ gələn x2 0.5 moldursa, avtomatik olaraq bunlar hamısı neçə mola düşürlər? Kim deyər? 0.5-ə düşürlər. Amma burada 0.5-ə düşməyən biri qalır. Kim deyər? Hansıdır o? X. Kim? X. X. X, X düşür. Y. Y. Niyə Y düşmür 0.5-ə? Çünki orada 2 var. 2 var, doğru. Düşür də əslində, amma 2 vurdu onu təzdən qaldırdı nəyə? 1-ə. Doğru, süper. O zaman buna biz 0.5 mol yazacağıq mol olaraq. Buna artıq 1 mol yazacağıq mol olaraq. Buna da nə yazacağıq? 0.5 mol yazacağıq. O zaman burada artıq bizim eləməli olduğumuz təkcə bir şey qalır. Nəyin kütləsini tapmağımız istəyir? Y-in. Jovan da tapmışıq. Y-in də bərabərdir. Kim deyər? Y-in 0.5. Yox, yox, ücə tapmışıq, tapmışıq. Ücə vurmuşuq, çıxartmışıq. 16-ya. Bəli, 16. Sualı olan versin. Aydınlaşdıraq.
Yoxsa. Belə, qrafik oxumağı öyrəndik. Hələlik özünüzü çox çətinə salmayın. Növbət tapşırıqda daha təkmil şeylərə baxarıq. Yaxşı, son qrafikimiz də var belə. Bunu da yazan yəqin ki, olmuyor. Yoxsa olub? Gəlin, onda bunu da işləyək. Əsmər demək istəyir deyərsən. Əsmər, buyur. Mənim orada x azalıb, z çoxalıb. X azalıb, z çoxalıb. Bəs suya nə olub? Suda aşağıya enəyib. Azalıb mı, çoxalıb mı? Azalıb. Azalıb. Burada biri bitib. Kim bitib? Hansı bitib? Su. Su bitib. Su bitib. Su bitib. Nə qədər su sərf olunub bitib? Kim deyər? 34. 34. 12. Yox, diqqətli olun. Qrafik oxuyun. Görünməsə böyüdə bilərəm. 34 deyil. 108-dir. Doğru, 108-dir. 108 su buradan düşüb, bura qədər və bitib. Yaxşı, nə qədər Z əmələ gəlib buradan? 34. O zaman nə qədər X sərf olunub? 178. Səbirli olun, səbirli olun, diqqətli olun. 70 məlif. Nə qədər? 70. Haradan tapdın? Bir dədə Tunar. 70. 78 çıxılsın 108. Doğru. 178 çıxılsın 108. Yəni, buradan bura düşür deyə. Sərf olunan da nə qədər olub? 70. 70. Əla. İndi bu oxuduğumuz məlumatları bayaq elədiyimiz kimi köçürəcək nəyin üzərinə? Tənliyin üzərinə. Bir dənə buradan tənliyi götürək. Qalan rahatdır. Yəni, oxuya bildiksə, qalana rahatdır. Əsas oxuya bilməkdir. Aha. İndi tənliyimizi yazaq. Tənliyi şükür orada aşağıda verib bizə. Üstə gələk. 3H2O və buradan da alınır. Belə bəlik qoyun. Buradan da alınır, nə alınır? 3 dənə deyir Y, üstə gələk, 1 dənə Z. Buraya da sualınız varmı? Belə tənliklərə əmsallaşdırma olur, reaksiyalar əmsallaşdırma olur. Niyə olmur ki? X, Y, Z-dir, saylarına bax, düzəlt. Orada bir problem yoxdur. Yaxşı mı? Yox, mən birində olan şeylər, məhsələ, obisində yoxdur axı. Məsələn, bir tərəfdə X var, obisində tərəfdə X yoxdur. Birində Y var, obisində tərəfdə yoxdur. Hə, o cür, okey, onda başa düşdüm. Onda yox, onda eləmək olmur. Bunu özləri əmsallaşdırıblar. O, o zaman olur ki, sən düz deyirsən, burada x var və o tərəfdə x var, o zaman saya bilirsən. İndi yox, indi saya bilmirsən. Ya bu da niyə belədir? Bunu da izah edeyim. Əslində, bunun x dediyi maddə var. Ha, bu x elementi deyil, onun içində başqa bir şey var. Məsələn, x ola bilər ki, H2O-dur ya da CO2-dir ya da nədirsə də. Yəni, ümumi olaraq nə göstərir bunu? X. Razıyam səninlə. Sual yoxdur. Getdi irəli. O zaman oxuyuruq bu qrafiki və bura köçürdürük. X əvvəl neçə imiş? 178. Düşüb 108-ə. Sərfiyyatı nə qədərdir? 70-dir. 70. Yazdıq bura. Su əvvəl 108 idi. Düşüb 0-a. Sərfiyyatı nə qədərdir? 38. 108-dir. Y haqqında bizə heç bir məlumat verilməyib. Keçək onu. Z haqqında veriblər. Deyir, qalxıb ara. 34-ə. 34. Aha, 30 elə. İndi bu da bir şey də izah edeyim əlavə olaraq. Baxın, 70 ilə 108 sərf olunandılar. Ona görə oxun əvvəlindədirlər. Fikir verirsinizmi? Amma 34 alınandı. Ona görə oxun arasındadır, sonrasında. 100 əvvəlindədir. Bəli, buna bir fikir verək. İndi reaksiya sensasının Y-in nisbi atom kütləsini tapın deyir. Deyir ki, Y-i tapın. Amma halbuki əlimizdə Y yoxdur. Biz burada kimin MR-ini bilirik? Suyu bilirik da. 3 ulusu neçə su? 3 ulusu 18. 18 doğru. O zaman buradan biz X-in öz... Aha, indi hələ ora keçməyək. Bir şey də deyək sizlə. Bir şey də öyrənək. Baxın, maddə kütləsinin saxlanması qanunu deyir ki, 70 üstə gələk 108 bərabərdir. Bərabərdir. Y üstə gələk 34. Düzmü deyir? 144 alacaqda 108-in. Bunu mənə kim izah edər? Niyə bu doğrudur? Yəni, niyə 70 üstə gəl 108 bərabər digri üstə gəl 34-də? Niyə bu doğru olmalıdır? Mən 3-4 üstə gəl 34-də olmalıdır. Xeyr, xeyr. Bax, ona elə sual verəcəkdim ki, 3-2-lik deyil, sırf 2-likdir. Kim deyər, bu niyə doğrudur?
Benim orada 108-38 çıkıyor ama iyi. Tamam. O zaman bunu biraz da sadeleştireyim. Gören biraz aydındı. Aydın değil. Ben buraya bir A yazdım. Fikirlerim bir boş boş A yazdım. Sonra bu Y yazdığım var. Bayağı tunarı çaştıran. Onun yerine yattım A yazdım. İndi izah etmeye çalışın. Mən biz burada hələ bir ki elementlərlə onların kütlələrini qarışdırmışıq. Kütlələri mən A, biz burada kütləni A kimi götürdük. Yenə də gəlin biraz yemək bişirək. Ondan sonra dərsə davam edək. Deməli təsəvvür edin ki buxarlanmayan bir yemək bişirək. Bir salat düzəldək. Gəlin belə edək. 100 qram mayonez götürdük, üstünə biraz kələm, biraz kök, belə-elə-elə qatdıq-qatışdırdıq və nə tökmüşük hamısında çəkilərini bilirik. Bu salatın çəkisi, yəni yekun salatın, mimozadımı, paytaxtımı, nə bilim nədirsə, bunun çəkisi, içinə tökdüyünüz ingredientlərin çəkisindən çox ola bilərmi? Xeyr. Xeyr, məntiqlə. Bişirmişsiniz ki, buxarlana gedər, misal üçün, qabın dibinə yaxıla bilər, amma məntiqlə eyni qalmalıdır da. O zaman onu bura tətbiq edin görək. Niyə 70 üstə gəl 108, A üstə gəl 34-də bərabər olmalıdır? Kim deyər? Emil? Bəli, maddə kütləsinin saxlanması qanunu əsaslanır. Bəli, maddə kütləsinin saxlanması qanunu. Reaksiyaya nə qədər maddə girirsə, bir o qədər də maddə nə eləməlidir? Çıxmalıdır. Gözəl. O zaman buradan A-nın qiyməti mənə kim deyir? Bəli, 144. A bərabərdə 144, amma bu hələ yekun cavab deyil, səbirli olun. Çünki sizdən A-nın qramla kütləsini yox, onun nəyini soruşur? Molyar kütləsini. Molyar kütləsini almaq üçün mənim, biz onun nə kimi olmaq lazımdır? Bəli, indi lazımdır, bax, indi lazımdır. 3-i qirik bura yazdıq, A-nın da qiyməti çıxıb artıq. Neçədə A-nın qiyməti? 144. 144. İndi bu 144-lə işləyirik, bə tapırsınız. A-nı yazmayın da, yerinə 144 yazın. Yəni, belə deyək. İndi girək ki, tapın mənə. 48. 48 yoxdur. Fikirləşin, diqqətli olun. 3-ə bölməmsiniz, bəkə? 144-ü 3-ə bölməndə, mən 48 anım. Yox, 144-ü 3-ə bölmürsən. Bu iş sənə həll edirsən. 108, 3-i girəkin qarşısındadır. 144 də 3-i vursun 18-in qarşısındadır. Orada böyük bir tənasuf var. Lap belə yazım, sizin üçün daha rahat olsun deyə. Məndə o... Mən kənar hədlərin hazı, orta hədlərin hazını bərabərdir. Doğru, yəni ki, 3-2-2 tapmaq üçün 144-ü vurursunuz 3-18-ə, cavabı da bölürsünüz 108-ə. Eləyin görüm, nə eləyir? O adi tənasübdür, istəyirsiniz mən burada tapım sizin üçün. Mənim 72 var. Mənim canım 24-24. 72-ni bölüşə görə 24 çıxır mı? Hə, mənim çıxır. Hə, əsəl, bölməyi yaddan çıxartmışsan sən, bəli. Şüxseydov dedi, 24-dür. Y bərabərdir 24. Əslində, 3-i bərabərdir sənin dediyinə. Neçiyə? 72. 72 mənim, onu da 3-ə bölürük. 3-i yedik olduğumu. Bəli, 3-i yedik olduğu üçün 3-ə bölürük. Buyurun, kimi sual var? Yoxdur ki, gözəl. Yenə baxarsınız, aydın olmasa deyərsiniz, sual verərsiniz, videonuz da orada olacaq. Və son sual. Bunu yazan olubmu? 10 nömrəli sualı. Yox? Tamam, onda bu da mənim. Gəl, bunu da izah edək. Mən onu şifa edə bilərəm, müəllim. Tam əmin deyiləm, ona görə şifa edəmək istəyirəm. Yox, şifa olmaz, çünki bizə yazmaq lazımdır. İzah lazımdır bizə. Qoydum bura və beləcə İndi deyir ki, sıfırında 6 mol x2 qazı ilə yazdım x2 belə 2 mol y2 qazı reaksiyaya girir. Üstə gəl yazdım nə? y2. Və buradan deyir, alınır.
ya birleşme, misal üçün bir A əmələ gəlir, bilmirəm nədir. Və 0 tam 10'da 2 mol Y'dən eynir, artıq qalır. Plus Y 2, belə artıq qalır. Bunu yazdıq. Əmələ gələn birləşmənin formulunu tapın deyir. İndi tənliyi bu şəkildə yazandan sonra keçirən verilənləri yazmaq. Nə deyirmiş? 0 tam 10'da 6 bundan imiş. Və 2 bundan imiş. Və 0 tam, sorry, 1 tam 10'da 2 bundan imiş. 1 10'da 2 bundan imiş. Və artıq qalan da neymiş? İlk üçün. 0 tam 10'da 2 de bunlarmış. Aha. Bunu yazandan sonra bunu kopyalayıram uşaqlar. Kopyalayıram. Gəlirəm aşağı. Bu tabi bir siz eyniləm. Bu X'in daha doğrusu Y'in nə qədərinin reaksiyaya girmədiyini bilirəm. Elə mi? 0 tam 10'da 2'si girməyib da. Əgər o 0 10'da 2'si buradan çıxsam, 2'dən 0 10'da 2'si çıxsam qalar nə qədər? 1 tam 10'da 8. Yəni bir növ reaksiyada iştirak etməyənləri buradan qovuram. Peki. Qovuram. Bunları niyə qovuram? Çünki bilim ki, nə qədər girib, nə qədər çıxıb deyə. Bunu anlamaq üçün bu qalanları buradan başladım eləməyə, çıxışdırıb qovmağa. Bu zaman bizim əlimizdə nə qaldı? Bildik ki, 0 tam 10'da 6 mol X, 1 10'da 8 mol Y-lə reaksiyaya girib və 1 10'da 2 mol A'dan əmələ gəlib. Aha. O zaman çox sadə bir iş görürük. Bu ədədləri elə ədədə vururuq ki, tam ədəd olsunlar. Birinci hamısını 10'a vuraq. Bu olsun 6, 2 verin. Bu olur 10'a vuranda 18, bu olur 12. Sonra da bunları maksimum şəkildə bölək. Yəni, ixtisar gedə biləcək şəkildə. Bunlar hamısı nəyə ixtisar gedər? 6-ya. 6-6-ya. Bir dəfə. 3. 1-3 nə? 2. 1-3-2. 2. 1-3-2. Əla. İndi... Tənliyimizi götürək təzdən. Sadəcə tənliyi, başqa heç nəyi yox. Sadəcə tənliyi götürək. Gəlir aşağı yazaq. Yazandan sonra bunları əmsal kimi bura qoyaq. Baxın, deyir ki, bir dənə x2 və biri mən qəsdlə yazdım. Normalda yazmalı deyiləm, bilirsiniz. Göstərmək üçün yazdım. 3 dənə, indi A'nın formulunu çıxartmağa çalışaq. Əgər bir dənə x2, 3 dənə y2 ilə reaksiyaya giribsə, 2 dənə nə əmələ gətirə bilər? Məntiqlə. X, Y, neçə? 3. 3. Sualınız var mı? Yaxşı-yaxşı baxın diqqətlə. Harada problem oldu deyil. Mən X, Y, 3 necə gəldim? Amma başa düşməyim. Ay, sol. Batənliyin bu tərəfində nə qədər X var, Emil? O, bu tərəfində. Mən 2 dənə. 2 dənə. Tənliyin bu tərəfində yenə 2 dənə X olmalıdır. Amma şərt var. Bu A maddəsinin özünün qabağında... Əmsal var. Əmsal da neçədir? 2. Deməli, buradan bu yana keçən qiymət o əmsala bölünüb sonra formula girir. Bir dənə fikirləş belə. Mən bir dənə başa düşmədim. Maus göstərdiniz mausundan görünmədi mi? Tamam, bana belə deyim. Tənliyin bu tərəfində neçə dənə x var idi? İşarələdiyim yerdə. 2 mən. 2 dənə. Təsəvvür elə ki, iki nəfər gəlirlər otelə, otaq sifariş edirlər. Amma bu iki nəfər ayrı-ayrı otaqlar istəyirlər. Bu zaman bu iki nəfəri ayrı-ayrı otağa yerləşdirmək üçün mənə neçə otaq lazımdır? İki otaq. İki otaq. Və bu zaman hər otağa neçə nəfər düşür? Bir nəfər. Bir nəfər. Bir. Və bu iki nəfər də gəldilər. Laf buna belə fikir verim, bu biri sildim buradan. Bu iki nəfər gəldilər, dedilər ki, bizə iki otaq ver və hər otağa neçə x düşdü? İki x. Yox, hər otağa neçə x düşdü? X, x, x. X, hər otağa x düşdü. Eyni şəkildə, eyni şəkildə. Altı nəfər gəldilər, fikir ver, 3 vur 2 daha neçə edir? 6. 6. İki otaq var idi, altı nəfər iki otağa bölsə, hər otağa neçə düşər? 3. 3-ü, bəl gördün mü? Əsə. Bir tərəfində mənim... Eyni bu qədər çox, bir tərəfdə o qədər olmalıdır. Bölməliyik də, hə. Yenə kütlənin saxlanması qanununa görə, bəli, bölməliyik ki, bərabərlik etməsin. Hə. Sualınız var mı? Buyurun, bir də baxın, nə problem var deyin, qoy, mən izah edeyim, çüşsün video zapsə. Hayır, yox. Yoxdur mu? Yaxşı-yaxşı, baxın, ha, çətin bir şey idi əslində.
Her şeyi aladı. Güzel. Çok. Bunu bağladım. Meşgale giyicilerinin kodunuz adını bilirsiniz de yani ki lazım. Onu da açıp bakabilirsiniz mi? Yoksa ihtiyacı olmur. Videoda olur artık. Ben Nece Emil? Ben kod var. Arkadaşlar bu meşgale giyicilerin de tezelliyirsiniz yoksa özü otomatik tezelenir. Yeni meseleler gelir mi? Özü avtomatik tezelenir. Yani burada autosave açıqdır diye bu birbaşa buluda saxlanıt olunur da. Yani cloud'a saxlanıt olunur. Deyəsmir. Mənim o məşgələ qeydlərində kod nəydi ki? Gözəl sualdır. Mən də bilmirəm. Tamamdan zapsi saxlayaq onda. Mən o kodu göstərim. Ya 1583'dür. 1583'dür. Belə bir şey. Yox onlar deyil.